Tədrisin başlanması münasibəti ilə Mərkəzi Hərbi Klinik Həstəxanası ərazisində Tibb Universitetinin Hərbi Tibb Fakültəsinin kursantlarının and içmə mərasimi keçirilib. Hərbi Tibb Fakültəsinin rəisi, Tibb Xidmət Başqovniki Cingizəlləzov kursantları və onların valideynlərini təbrik edərək kursantlara təsərrüdə, eləcə də xidmətdə uğurlar arzulayıb. Təntənəli mərasimdə çıxış edənlər vətənə, dövlətə və ali başkomandana hərbi anda sadiq olmağı, komandir rəis heyətinin əmr və sərəncamlarını dəqiq və vaxtında yerinə yetirməyi, nizam-intizamla xidmət etməyi, hərbi həkimlik peşəsinin sirlərini dərindən öyrənməklə şəxsi həyatının sağlamlığını qorumağı tövsiyə etdilər. Sonra kursantlar sıra meydanında vətənə sədaqət andı çiblər. And içmə mərasimindən sonra kursantlar üçün bayram konsert təşkil olunub.